Bəzi insan gözündən dediyim kimi deyil.
Qırmızı rəng isə bildirir müstəqillik, demokratiya rəngidir. Yaşıl rəng bu ölkədə yaşayan insanların din inancı İslam olduğu, İslam rəngidir. Və özəlində olan aylarında ayda yenə üçüncü rəng üçün mövcudə qırmızı da bəzi yerlərdə qızıl qırmızı çəkilir. Yəni yerimizdə də görürsüz də. Yerimizdə də yerimiz dairədədir. Dairə olmalı şəhər. Qalqlı möhkəmçilik aradır. Onun içərisində olan, içərisində olan qüsusən yenə bayrağımıza nəyəcəkdir. Və içərisində olan 8 qüsusə orada da var, gerin içindədir. Və bunu niyə bilir ki, qalqlarıdır. O 8 qüsusənin bəzən bəziləri deyil ki, onu Azərbaycanın, Azərbaycan sözü əski əlifada 8 əlifdən ibadə. Onun misalını göstərir. Bəzən cənnətin 8 qapısı olduğunu deyirlər. Bəzən günəşin rəmzini bildirirlər. Gelində olan 8 köşə ki var. Günəşdəki ağ rəngə göstərdi. O da yenə sütun əmnəmalı rəmzidir. Və sonra orada gelində bir sümbül var. Bir ki, ala yaralı şəkil var ki, sümbül də xeyir mələkət rəmzidir. Halısı yeni mülkəmsidir rəmzidir. Bəzən bunlara biz diqqət edirik. Bizim əgər bugün sabit, sabit dövlətimiz, dövlətimiz, vətənimiz olursa, dəvələrimiz onun üzərində yaşayır. Biz daha burada namazı qalmalıyıq. Bizim uşaqlarımız daha bir işlə gedəməzlər. Valideynlərimiz, yaxınlarımız işə gedə bilməzlər. İş adamlar işə bilməzlər. Bəzi qüvvələr bu gün də maraqlıdır ki, hər hansı bir ölkədə sabitlik, stabillik varsa, nəyin bahasına olursa olsun, bu ölkədə olan stabillik, stabilliyi arada da qalmalıdır. Biz çalışmalıyız, bizdə bir dənə salafın istatını iki var. Siz bəzən idmançıların, burada bir nəfərə idmançı qoysaqlar, 27 yaşlı, sakindir, bir idmanda, Azərbaycanda gelici yerdir. O idman yarışlarında xəstədir o, belki üçün mənəmələrində bu arada insana gelir, olsun idmançı qoysaqlar. Məqsəd budur ki, idmançını bəzən, məsələn, birinci yerdir, o bizim bayraqlarında sizdə nə qədər bu müştəri yanıdır? O bayrağımızın gəl bayraqları. Allah'ın da rəzəlində, Allah qala bu ayların önündə bu şəxsə xalqımıza, millətimizə mübarək eləsin inşallah. Bir hansız müəminlər amin o duaya deyir ki, duanın qəbul olmasında dua edəndən sonra amin deyən də o dua edəndən şərikdir. Allah qala bizə nəsib eləsin, bizim ordumuz, ölkəmiz, xalqımız, vətənimiz qələbə əldə eləsin, bu sənki bayrağımız, işbaq olmuşlar qalarımız uzaqsın inşallah. Amen.